Salam dostlar, vaxtınız xeyir. Bu videoda sizlərə yeni coin göstərəcəm, Lira coin-dir. Dostlar, biz bu coin-i necə əldə edə bilərik, hansı borsalarda listələnib, onlar haqqında məlumatlar verəcəm. Burda dostlar gördüyünüz kimi Lira nədir? Lira hər büyüklüktəki tüccarların tətbiqli kripto bayəsizlərini kullanarak bir sadakat yönetim sistemi uygulamasına olaraq tanınan benzersiz bir DeFi texnologiyasıdır. Hə, yəni, dostlar, DeFi e, coin deyil əslində. Bu ancaq DeFi texnologiyasıdır yazılıb burada. Lira çözümü Lira blockchain-inin Loyal Shopper ticarət tətbiqindən yaranır. Bunlar dostlar öz e, Voyage Shopper deyən bir mağazası var. Oradan dostlar biz onlayn şəkildə alış-verişləri də reallaşdıra bilən Shopify və digər ticarət və mağazalar üçün platformalardakı satıcıların kəndi ödüllərini, hədiyyə kartlarını, promosion kuponları və lira ağı tərəfindən tutulan kripto belgicilərini dayanan mağaza kredit DC proqramını yönləntimdə olaraq tanır. Bu haqqında dostlar sizə bir azdan ətraflı məlumat verəcəm. Libra blockchain dostlar nədir? Anlıq onaylar, yəni anında onaylar var. Hədəflərin ağıllı sözləşimlərdən özəl veritçilər, yerleşik mərkəzi olmayan öyrdür belici bazarı, NFT, DEX və gerçək dünya maliyyəal əməliyymləri üçün gereken işərlik sağlar dan dostlar o şey yaxşı coin də qiyməti də dostlar hal-hazırda düşükdür. Yəni istəyənə də dostlar coin alıb saxlayar, qiyməti qalxanda dostlar satar. Və e, burada dostlar saytın güvənliyi haqqında, saytın e, bir qədər, yəni coinin üstünlükləri haqqında məlumatlar var. Bu bölmələri dostlar, yəni özünüz oxuya bilərsiniz, deyirəm. Burada dostlar, bu bölmə oxuyasam sizlər üçün özəyə jetonlar, yəni lira jetonları ayrıt edilmis, dəyişdirilə bilər və ya bənzərsiz, dəyişdirilməz kişiləşdirilmiş olaraq oluşturula bilər. Örnek takas edilə bilər, ödəniş jetonları birikmiş sadakat puanları olaraq və takas edilə bilməyən indirim hədiyyə jetonları sadakat ödünlərinin yararlanma mexanizması olaraq. Nəsə dostlar, bölmələri özünüz -öz oxuya bilərsiniz, baxa bilərsiniz ətraflı məlumatlar. Burada dostlar, Loyard Shopper haqqında dostlar, ə məlumatlar var. Burda dostlar, Loyalty Shop haqqında bir e, azı yazılıb, bunu özünüz oxuya bilərsiniz. Bu məlumatları göstərəcəm. Loyalty Shopper bazarı Bağlılıq Yönətimi bazarının 2024-cü ilə qədər 10.9 milyon AB dollar də dolları dəyərndə olması beklenilir. AB dolları 3.3 milyard sədaqət üyeliği var. Satış nöqtəsində kolayca qəbul edilən və ya ifda edilən kəndi tokenlərini çıxarabilmək liranın bu tür token ihrac ve iftar platformu olarak benzersiz bir şekilde konuşmalarını sağlar. Jetonları çapraz kabulü için yerleşik bir ödül pazarına sahip olmak, La Shop uygulamasının rekabetini ayırtırır. Markete gitmeye burada dostlar var. Eee 1 milyondan fazla aktif Shopee satıcısının daşına bilər və kələcici sunucsuz satakata ödənləri, mağaza kreditləri və hədiyyə sertifikatları çözümü üçün Loyashop vərləmasını istifadə edə biləcəyiniz və B-Shop inteqrasiyona olan blockchain ticarət uygulaması gəldiriyoruz. Ərinəm dostlar, bu aktivdir hal-hazırda yoxsa yox. Burdan dostlar Loyalty Shop necə çalışır haqqında məlumat var. Daha fazla bilgin buradan biz baxa bilərik. Loyalty Shop hər satışda sizə bənzərsiz ödül və indirim jetonları yaradır. Satıcılar bunları bağlılıq ödülləri, mağaz kreditləri və ya hədiyyə kartları olaraq verirlər. Müştərilər bu jetonları çevrimiçi ödəniş mərəsində və ya mağazada kullanır. Hə, yəni, dostlar, bu bir mağazadır. Bilmən onlayn şəkildə dostlar alış-veriş rəallaşdırmaq mümkündür, yoxsa yox. Yəqin ki, dostlar, olar. Yəni əsas dostlar, mən bu videoda sizlərə coin göstərəcəm. Sadəcə bu coin Loyal Shop bir mağazininə bağlıdır. Yəni ə, bunlar dostlar, onun demək istəyirəm ki, böyük bir layihədir bunlar. Burada dostlarım, onların takımlarını görə bilərsiniz. Yol xəritəsi var. 2021-ci ildə nələr edəcəklər? Gəlin yəni, ilk olaraq 2020-nin 4-cü çeyreyinə baxaq. Dex and Reshad Marketplace, Bit Mobile Wallet, mobil köçləklər falan çıxacaq dostlar. BitCoin lirayla dəyişdirmə mümkün olacaq, yəni bu artıq mümkündür. Hal token birjasında 2021-ci ildə dostlar nə olacaq? Moral coin, lira altcoin exchange. Daha çox ə, bişə də dostlar biz bunu görəsək 2021-ci ilin 1-ci çeyreyində və ondan sonra dostlar 2021-ci ilin 2-ci çeyreyində gördüyünüz kimi burada Stablecoin Lira Stablecoin Exchanges yəni Stablecoin də də dostlar artıq listələnəcək və yuxarıda da dostlar daha ətraflı məlumatlara baxa bilərsiniz. Dostlar biz bu Lira coin-i hansı mənbələrdən əldə edə bilərik? Uniswap-dan dostlar əldə edə bilərik, Lato token-dən və bir də Finebox büdcəsindən əldə edə bilərik. İlk olaraq dostlar sizlərə coin marketdə qiymətini göstərim. Gördüyünüz kimi dəyəri yəni bir qədər düşükdü dəyər. Ancaq hində almaq dostlar sərf eliyir bu coin-i çünki gələcəyi olan bir coin-dir. E, 24 saatlıq həcm e, 78000 dollardır dostlar, heç də az deyil. Yəni qiyməti e, bu cür olan coinsin hansı bir jaları var. Bunu da dostlar burdan da görürük. Total token-də dostlar e, yəni başdışda işte, 70000 dollarlıq hələ 78 min həcm olubsa, onda dostlar 70 mini daha ki dostlara 77 mini latokendə olub lira olsu edib və lira bitcoin. Yəni təlabat var dostlar bu tokenənin qiyməti də dostlar, yəni sürətlə qalxacağını düşünürəm. Ona görə dostlar vaxtında almağınızsa məsləhət görürəm. Məsələn, çox almağınıza da ehtiyac yoxdur. 10 dollarlığa alsaz dostlar. Gəlim belə eləyim. 10 dollar görün dostlar nə qədər coindir 16944. Əgər dostlar bu qalxıb 1 sent olsa, siz yəni nə qədər ə, gəlir qazanacaqsınız, onu yəni özünüz hesablayın. 1 senti olsa dostlar 1600 dollar pul eləyir. Nəslə dostlar, daha ətrafınıza özünüz baxa bilərsiz. Bu bijadan necə eləyir? Lay Latokyan dostlar bijasına daxil oluruq. Ordan dostlar alışını reallaşdıra bilər. Uniswap-dan dostlar göstərim. Uniswap-da da gördüyünüz kimi 2500 dollarlıq həcm var. Burda dostlar Uniswap-da bu lira təyyəlləri olaraq gedir. Yəni burada Uniswap-da da dostlar həmin qoyunda, ancaq Uniswap-da ərizə 20 olduğu üçün burada təyyəlləri yazılıb. Yəni Uniswap-dakı ə bizim hesabımız erezi 20-dir. Yəni digərlərin hələ gerçi erezi 20 deyil. Burda ona görə beləncimiz tailı olub. Burdan dostlar USD etdiyə və həmçində Ethereum alışını reallaşdıra bilər. Trade bölməninə dostlar daxil oluruq. Burdan dostlar cüzdanımızı connect eləyirəm. Ondan sonra alışı reallaşdıra bilərik. Burdan da dostlar yəni altcoin birjasından da alışı reallaşdırıq. Gördüyünüz kimi coin də yəni hal-hazırda qalxışdadır qiyməti. Buradan dostlar coin özü avtomatik olaraq seçir, ERC20 uyumlu bir coindir. Burdan dostlar walletinizi connect eliyib ondan sonra alışı reallaşdıra bilirsiniz. Təbii ki də tə, onun üçün də balansınızda Ethereum olmalıdır. Burdan da dostlar lira USDT, məsələn Bitcoin-lə istəyirsinizsə Bitcoin-də seçə bilərsiniz. Bitcoin yazırsınız bura. Gördünüz kimi lira BTC-yə çıxır. Yəni dəyəri burada nazar üçün 0000003 əsət e, oldu. Buradan dostlar biz alış-satış reallaşdıra bilərik. Yəni dostlar məsləhət gördüyüm bir coin-dir sizlərə. Ə e, Gethub-dan dostlar daha ətraflı məlumatları əldə edə bilərsiniz. Sosial şəbəkə linklərini dostlar videonun altına qoyacağam. Daha ətraflı məlumatlar oradan da biz e, görə bilərik Loyal Shopper-də dostlar haqqında daha ətraflı məlumatları öyrənə bilərsiniz. Əsas dostlar bu coin-in e, yəni e, alış-veriş işlərini bu coinlə, LayerShot-da bu coin istifadə olunduğu üçün, yəni bu coinin qiyməti tezliklə qalxacağını düşünürəm. Daha fazla da bilgin, dostlar, biz LayerShot-un dosyasından oxuya bilərik. Sizə üçün də, dostlar, bu dosya linklərini videonun altına qoyacam. Siz də, dostlar, girib istəsəz ətraflı məlumatlara baxa bilərsiniz. Burada da YouTube-da da Layer e, mobilə wallet də, dostlar, çıxacaq yaxın zamanlarda. Yəni öz kaşlıqları falan çıxacaq. Nəysə dostlar, danışılacaq başqa bir şeylər qalmadı mənə elə gəlir. Yenə də dostlar, nə isə sizə qanalda qalsanız, nə isə məsəl videonun altında yazıb soruşa bilərsiniz. Bu videodan bu qədər. İzlədiyiniz üçün təşəkkürlər.